Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Elmir Rüstəmovun sədrliyi ilə Almaniyada yaşayan və özünü bloger kimi təqdim edən Qabil Məmmədov vasitəsilə zərər çəkmişlərə hədə-qorxu gəlməkdə, onların pulunu ələ keçirməkdə ittiham olunan Gönçə Məmmədovanın cinayət işi üzrə məhkəmə prosesində hökm oxunub. Məlumata görə məhkəmə tərkibi Gönçə Məmmədovanın 6 il azadlıqdan məhrum edilməsi barədə hökm elan edib. 55 yaşlı Gönçə Məmmədova qanunsuz olaraq vətəndaşlara sələm verərək göstərdiyi xidmət qarşılığında müştərilərindən faiz alıb. O 13 nəfərə 92.760 min manat pulu sələm verib. Hesabladığı faizlərlə birlikdə onlardan əlavə 51.675 manat pul alıb. Qadının bu və digər əməllərinin üstü müştərilərindən ikisini şantaj etdikdən sonra açılıb. Zərər çəkmiş xanımlar şikayətlərində yazıblar ki, Gönçə Məmmədova onları YouTube və digər sosial şəbəkələrdə Qabil vasitəsilə rüsvə edəcəyini, şərəf və ləyaqətlərini alçaldacağını deyib. Onlar razılaşmadıqda isə özlərinin və qohumlarının sosial şəbəkə hesablarından toplanmış şəkil və videolar Qabilə göndərilib. Bundan sonra sövdələşməyə əsasən Qabil özünün sosial şəbəkə üzərindən fəaliyyət göstərən kanalında xanımların şəkillərini paylaşıb. Onların müxtəlif cinayətlərdə iştirak etdiklərini deyib. Onlar haqda rüsvə edici ifadələr işlədib.